Salam əziz müəllimlər, bu videoda siz yaratdığınız sinifdə şagirdlərə verdiyiniz tapşırığın necə yerinə yetirilməsi, onların inkişaf dinamikasının necə olması haqqında məlumat əldə edəcəksiniz. Yəni siz onları necə izləyə bilərsiniz, necə həmin dinamikanı izləməklə şagirdlərinizə kömək ola bilərsiniz. Bu haqda məlumatı siz bu videodan əldə edəcəksiniz. Hazırsınız? Gəlin başlayaq. Müəllim kimi sinifə daxil oluruq. Sinfimizi seçirik. Artıq mən sinfim üçün izlənilməli videoları və tapşırıqları seçmişəm. İndi isə o tapşırıqlardan hansıların və necə yerinə yetirildiyini izləmək istəyirəm. Bunun üçün səhifənin sol tərəfindəki tapşırıqlar xanasını, daha sonra ballar xanasını seçirəm. Budur, artıq şagirdlərimin siyasını və onların necə işlədiklərini görə bilərəm. Siyahdakı üçüncü şagirdim tapşırıqları yerinə yetirmiş, amma videoları izləməmişdir. Siyahdakı 28-ci şagirdim isə videoları tam izləmiş, amma tapşırıqları yerinə yetirərkən çətinliyi çəkmiş və 100%-lik nəticə göstərə bilməmişdi. Onun nəticəsini araşdırmaq üçün 75 yazılmış xananın üzərinə vururuq. Beləliklə, açılan pəncərədə şagirdimin 5 sualdan 4-ünə düz, 1-nə isə səhv cavab verdiyi görünür. Bununla bağlı iş aparmaq üçün ona növbəti tapşırıqlar verə bilər və ya yeni videoların izlənməsinə yönləndirə bilərəm. İdarə et xanasına vurmaqla tapşırıqların necə yerinə yetirildiyini də izləyə bilərəm. Əgər bütün tapşırıqlar icra olunubsa, o zaman növbəti tapşırıqları şagirdlərimə göndərmək üçün təyin et xanasını seçir, müvafiq tapşırıqların üzərində klikləyir və seçilən tapşırıqları təyin et xanasına vurmaqla şagirdlərimə yönləndirirəm. Əziz izləyicilər, növbəti videomuzda biz müəllimlərin həm əyani dərslərdə, həm də onlayn platforma üzərində tədrisi metodikasından danışacaq. Unutmayın ki, həmişə, hər yerdə təhsil imkanlarını genişləndirmək öz əlimizdədir.